Dünya şöhretli alim Lütfizadənin əziz xatirəsinə həsr olunan rəqəmsal idarəetmədə süni intellekt beynəlxalq konfransı çərçivəsində keçirilən data yarışmasının qaliblərinin elektron hökumətin inkişafı mərkəzi tərəfindən mükafatlandırılması mərasimi keçirildi. Yarışmada iştirak etmək üçün 185 komanda qeydiyyatdan keçib. Data yarışmasının məqsədi bu sahədə Azərbaycanda olan mütəxəssislərin aşkar edilməsi, onlarla gələcəkdə əməkdaşlığın qurulması, yeni layihələr həyata keçirilməsidir. İkinci yerin qalibləri 4000, ikinci yerin qalibləri 2000, üçüncü yerin qalibi 1000 manat məbləğində pul mükafatı, sertifikat və hədiyələrlə təltif olundu. Tədbir zamanı yarışmada xüsusi fərqlənən iştirakçılara da sertifikat və hədiyələr təqdim olundu. Müsabiqə çox şəffaf formada keçdi və verilən məlumatlar da real problem üzərində qurulduğu üçün bizim üçün çox maraqlı idi və yetərincə çətin oldu. Üstəlik, təşkilatçılar tərəfdən bizə təlimlər keçirilmişdi, hansı ki, bizə bu nəticəyə gəlib çatmaqda kömək elədi. Komandamız 3 nəfərdən ibarətdir. 1 nəfər tələbədir, 2 nəfər də ki, proqram təminatçısı. Elektron Hökumətin İnkişafı Mərkəzinin direktoru Fariz Cəfərov bildirdi ki, 22 ölkədən 58 spikerin çıxış etdiyi beynəlxalq konfransa 19 ölkədən 900-ə yaxın unikal iştirakçı qoşulub. Data yarışmasında asan xidmətə məxsus olan vətəndaşların 8 illik informasiyası fərdi olmayan, yəni asan xidmətə gələn, növbə götürən, xidmətə yaxınlaşmayan və yaxud da imtina edən məlumatlar paylaşıldı və bu məlumatlar çərçivəsində 185-dən çox komanda 267 nəfərdən iştirakı ilə yarışma keçdi bir gün ərzində. Onlar yatmadan gecə də işləyib həll təklif elədilər ki, hansı alqoritmlə biz bu prosesi daha da keyfiyyətli şəkildə təşkil edə bilərik, vətəndaşlara göstərilən xidmətləri daha bir üst mərhələ gətirə bilərik. Və tədbir yalnız Azərbaycanlılar üçün idi, bu data yarışması yalnız Azərbaycanlılar üçün idi. Biz istəyirik ki, süni intellekt sahəsində həm ölkəmizdə maraq artsın, həm Azərbaycan bu sahədə uğurlar əldə etmiş olsun, eyni zamanda dövlət qurumları, biznes sektoru və vətəndaşların həmrəy şəkildə bu proseslərə qoşulmasını təmin edək və süni intellekt sahəsində, maşın öyrənmə sahəsində azərbaycanlı şəxslərin üzə çıxarılması, onlara bir imkanın yaratılması, platformanın yaradılması da əsas məqsədlərimizdən biridir. Qeyd edək ki, qaliblərin mükafatlandırılması tədbirində müxtəlif dövlət qurumlarının və texnologiya şirkətlərinin rəhbərləri iştirak edirdilər.